insan var ona sağ da deyirlər ərdən. Elə ölən insan var ona sağ da deyirlər ərdən. İnsanın sinəsini məzar qavşına bənzədirlər. Üzüyün hansı yerini axı qavşına bənzədirlər. Ayın hilal formasını qavşına bənzədirlər. Hilal şəklin ayın yarın qavşına bənzədirlər. Yarın kəsib atdığı dırnaq da deyirlər ərdən. Yarın kəsib atdığı dırnaq da deyirlər ərdən. Ay kaşkı xudalvənd asa qəlbimdə bəsirət gözün. Kaşkı xudalvənd asa qəlbimdə bəsirət gözün. Onda gedər ruhumu ağuşuna almış yüzün. Onda gedər ruhumu ağuşuna almış yüzün. Möcüzələr xeylidir insanlara haqqın sözün. Həzrəti İsa kimi qundaqda deyirlər ərdən. Həzrəti İsa kimi qundaqda deyirlər ərdən. Hilal şəklin ayın yarın qavşına bənzədirlər. Yarın kəsib atdığı dırnaq da deyirlər ərdən. Yarın kəsib atdığı dırnaq da deyirlər ərdən. Möcüzələr xeylidir insanlara haqqın sözün. Həzrəti İsa kimi qundaqda deyirlər ərdən. Həzrəti İsa kimi qundaqda deyirlər ərdən.